Salam, hər vaxtınız xeyirli olsun. Üzbəüz verilişi efirdədir. İrəvanda bayrağımızın yandırılması əslində düşmənimizin xislətinin göstəricisinin bir nümunəsi idi. Yəni biz zaten erməniləri tanıyırdıq. Bu hadisə də onlar haqqında bir beynəlxalq aləmdə də bir göstərici olmuş oldu. Ağır atletik üzrə Avropa çempionatının açılış mərasimində İrəvanda yaşananları, eyni zamanda bizim idmançıların bilirsiniz bir müddət orada buraxmırlar atellərdə, atelde saxlamışlar. Girov kimi artıq onlar ölkəni tərk eləyə biliblər. Bu barədə danışacağıq. Siyasi şərhçilər, yəni xanım Hacıyeva gəlib, xoş gəlmişsiniz. Və Elçin bəy Mirzəbəyli ilə birgə bu məsələləri müzakirə eləyəcəyik. Bir daha salamlayıram sizi. Xoş gördük sizin hər birinizi. İlk elə Gəni xanımla istəyərim danışım. Bu hadisənin özü mən də bir qədər vurğuladığım kimi, yəni bu ermənilərin əslində iç üzünün göstəricisidir. Bunlar nəyə qadirdir, hansı simanın, hansı qəlbin və hansı təfəkkürün sahibidirlər onu göstərir. Amma bu həm də onların bir bu beynəlxalq aləmdə bir imiclərinə də bəncə hər halda bir təsir eləyə bilər, dünya görə bilər bunu. Öncəliklə Ermənistanın son zamanlar Azərbaycanın addımlarını bir yamsılama cəhdini görməkdədir. Baxın, Azərbaycan 2011-12-13-cü illərdə aktiv tərzdə beynəlxalq tədbirləri öz ərazisində Bakıda keçirilib və bunun üzərindən də beynəlxalq səviyyədə bir güvənli ünvan kimi özünü tanıdı. Bəli. Və biz adətən həmin illərdə daha çox Azərbaycan haqqında məlumatların digər qitələrdən eşidilməsi haqqında bilirik. Yəni bu bizə bir özümüzü tanıtmaq üçün imkan olub. Və Ermənistan tərəfi də 44 günlük vətən müharibəsindən sonra qarşısına faktiki olaraq Nikol Paşinyan və onun həyat yoldaşı bir məqsəd qoyublar ki, Azərbaycan hansı addımları atırsa, onlar da eynisini eləyəcəklər. Baxın, Azərbaycan prezidenti və birinci vitse prezident işğaldan azad olunmuş ərazilərə gedir, maşında video paylaşımları edirlər. Bunlar da ondan bir müddət sonra çox oxşarını, biraz fərqli, biraz erməni sayağı çəkərək, çox bayağı, bəli, bu erməni sayağı özü çox bayağıdır, təkrar edilər. Yəni biz bir mənalı deyə bilərik ki, onlar bizi yamsılayırlar. Niyə yamsılayırlar deyirəm, kopyalayırlar demirəm. Çünki kopyalamaq üçün bir də kopyaladığın ünvanların, məqamların bir xüsusiyyət də səndə olmalıdır. Bir, məsələn, ən azından ona oxşar bir xüsusiyyətləri özün daşımalısan nə, amma bunlarda bu yoxdur. Yəni bu birinci tədbir ki, tədbirin məqamı nədir? Birinci əsas bunun üçündür. Amma digər tərəfdən Ermənistan ard-arda 2 il, 5 aydır ki, artıq daxildə Nikol Paşinyan mütəmadi olaraq reytinglərinə görə çox aşağı düşür. Və neç reytinglərinə aşağı düşəndə 44 günlük vətən müharibəsində zaten mif, sınmış mifi, yəni bu ümum erməni mifi ki, əslində Azərbaycan torpaqlarından pay almaq ümum erməniliyin bütün dünyada nüvəsində dururdu. Yəni Qarabağ və Türkiyə nifrət ümum bu erməni lobbisinin bütün dünyada erməniləri bir obyekt kimi işlətmək, yəni bu ideologiyanı bir biznes təzahürünə çevirmək üçün nüvəsində bu ideologiya dururdu. Və bu mərhələdə də 44 günlük vətən müharibəsindən sonra sındığı üçün mütəmadi olaraq Azərbaycana nümayiş daxildə özlərinin belə deyək də reytinglərin qaldırılması istiqamətində addımlar atılar. Bizə də dünəndən çox səslənir fikir ki, güya Nikol Paşinyanın buna xəbəri yoxdur. Öncəliklə dünən axşamdan biz... Zalda olub bu. Yəni hakimiyyətin xəbəri olmayıb, hökumətin olmayıb, bu təsadüfən olub. Dünən axşamdan biz məhz bunu Aram Nikolyan, hansı ki bu adam bunu həyata keçirib, onun kimliyi ilə bağlı müəyyən araşdırmalar axtardıq, LinkedIn üzərindən araşdırmalar apardıq, Twitter üzərindən paylaşımlarını uzun müddətli apardıq, sosial media, Facebook üzərindən 2009-cu ildən bu tərəf onun hesablarında olan göstəricilərə baxdıq. Bir mənalı olaraq deyə bilərik ki, bu hadisə Ermənistan xüsusi xidmət orqanının növbəti əməliyyatıdır. Amma yeni əməliyyatdır mı? Birinci dəfədir mi? Əlbəttə xeyir. Baxın, ermənilər, baxmayaraq ki, daha sonra, belə deyək də, 80-ci illərdən sonra onların bu 90-cı illər, 2000-ci illər, yəni dünya o fakt qarşısında qalanda ki, bu terror qruplaşmasıdır, bu ideologiyanın əsasında terrorçuluq durur, onlar rəngini dəyişməyə başladılar və daha öncə o terror adımlarını ki atırdılar, məsələn, 1972-ci ildə atdıqları adımları, digər hadisələrdə baş verən adımların hamısını fərqli don geyindirməklə təqdim etməyə başladılar. İndi bir sualın ki, bu nəyə lazım edir? Sualın birinci cavabı Nikol Paşinyana lazım edir, daxı da reytingini qaldırır. İkinci, bu Ermənistan xüsusi xidmət orqanlarının apardığı hadisədir. Üçüncü, qeyd etmək istədiyim əsas vacib məqam ki, ümumiyyətlə, beynəlxalq idman tədbirlərinin bu erməni maraqlar üçün istismarı birinci dəfə deyil.
2019-cu ildə Mxitaryan faktiki olaraq UEFA-nın Bakıda çempionatı zamanı Bakıya gəlmək istəmədi və bunun üzərindən ümum erməni lobisi dünyada bir kampaniya, anti-Azərbaycan kampaniyası apardı. Ardınca bir 3 ay bundan önce... Güya təhlükəsizliyi, bu formada, ardınca 3 ay bundan önce yəqin xatırlayırsınız, tenislə bağlı böyük turnir keçirilən böyük dəbilgə turnirində bir erməni orada güya Xankəndində orada belə deyək də blokada var və s. Free Arsax, D blokada Arsax kanalların kameraların üzərində çəkib oradan bir məlumatlar verdi və faktiki olaraq dünyada sülh və stabillik üçün birləşdirici bir amil kimi fikirləşdirilən ki, əslində dünyada yarışların keçirilməsi 2-ci dünya müharibəsindən sonra mövcud bu sistemdə xalqların yaxınlaşması üçün, sülh və stabillik üçün bir mexanizm kimi nəzərdə tutulmuşdu ki, hamı bir yerdə toplaşsın, yəni dövlətlərin bir-birinə münasibətlərdən kənarda xalqlar bir-birlərlə yaxınlaşdılar və s. Bu da əslində onların cavabıdır ki, onlar buna necə cavab verdilər və Azərbaycan bayrağını yandırmaq bu əslində olan xislətini xəbər verdi. Bu bir nifrətdir. Bu bir nifrətin üzərindən dövlətin nifrət ifadəsidir. Biz çox asan deyə bilərik. Özü baxın, hansı zamandadır bu? Zaten 2 gün ondan öncə Azərbaycan girov götürmüş Azərbaycan əskərləri ilə bağlı dünya bunların üzərinə qismən istəmədən zəif-zəif bir formada gəlməyə çalışır. Yəni ən azından biz çalışırıq ki, dünya onların üzərinə gəlsin. Və 2 gün ondan öncə Azərbaycan əskərini döyən, dünən Azərbaycan bayrağını yandıran göstərir ki, nə Amerika, nə Avropa Birliyi daha sonra bizə deməsin ki, siz məsələn sülh məsələsində bu onların danışıqlardakı mövqelərinin qeyri-siyasi yollarla ifadəsidir. Əsas simalarıdır. Əsas simalarıdır. Bir mənada. Yəni xanımla danışdığımız kimi istəyərdim elə mövzunu davam elətdirək. Əslində dövlətçilik ənənəsi olmayan Ermənistanda rəhbərlərinin belə iştirak elədiyi bir binada, bir tədbirdə bu addımın atılmağı həm də elə onların başdan ayağa qədər olan bütün o göstəricisidir, bir zəncir var ki, dövlətçilik ənənəsi yoxdur bu ölkəni, bunlar. Məsələn, bizim də qonağımız olmuşdu, erməni idmançısı, orada bir reaksiya var, cənab prezidentin reaksiyası, medal açanda onu necə qarşılaması filan. Və o yamsılamaq məsələsində gəlincə, nə isə eləməyə çalışırlar, amma o əsas kökü yoxdur, onu düzüb formalaşdıra bilmirlər və bugün də bax, bu problemlər yaşanır. Yəni, mən daha öncə də dəfələrlə ermənilər haqqında danışanda demişəm ki, ermənilər Qafqaz xalqlarının parodiyasıdır. Musiqidən başlayaraq, siyasi manevrlərə kimi nə varsa yalnız parodiya ilə məşğuldurlar. Bu prinsip etibarilə sürət çıxartmada deyil. Çünki sürət çıxaranda ən azı digərinə bənzəyiş nümayiş olunur. Amma indiki halda nə edirlərsə urvatdan salırlar və nəticə etibarilə həm musiqiləri, Azərbaycan musiqilərindən uğradıqları parçalar nəticə etibarilə onlara məxsus olmadığı özünü açıq şəkildə biruzə verir. Hətta ritimlərinə diqqət yetirsəniz belə, erməni ritimlərinin Qafqaz ritimlərindən fərqləndiyini və daha çox belə deyək, Aralıq dəniz hövzəsindən gəlmiş tamamilə fərqli bir ritimlər olduğunu görmək mümkündür. Və bu torpaqlara yad olan toplumdur, xalqdır və bu torpaqların dəyərlərinə yad olan xalqdır. Təsəvvür eləyə bilərsiniz ki, hansısa Qafqaz xalqının nümayəndəsi evinə gələn qonağa münasibətdə eyni davranış eləyir. Yəni, bayrağı yandırmaq nə deməkdir? Yəni, faktiki əgər qonaq özünü əmanət eləyirsə, ona gəlirsə, kimdir? Hətta düşmən olsa da belə. Düşmən belə bütün xalqlara xas olan xüsusiyyətdir. Necə ki, biz onu nümayiş etdirmişik. Dəfələrlə ermənilər Azərbaycanda keçirilən yarışlarda iştirak ediblər. Birinci Avropa oyunlarında əslində cənab prezidentin onlara münasibətdə nümayiş etdirdiyi, attığı addım əslində bir nümunə idi. Yaxşı olardı ki, heç olmasa bu nümunəni yamsılasınlar. Onu da bacarmadılar, yəni mahiyyət etibarilə. Bu aspektdən düşünürəm ki, bu addımın atılmasında onların bir neçə məqsədi olub. Birinci növbədə bu əslində erməni idman şərhçilərinin açıqlamalarında da, şərhlərində də özünü biruzə verirdi prosesin önündə. Hansı vaxtda ki, Azərbaycan bayrağı dalğalanırdı ilk olaraq, yəni ekranda. Erməni şərhçiləri də buna münasibətdə bildirirdilər ki, doğrudur, Azərbaycanda təhlükəsizlik tədbirləri görülmüşdü, yüksək səviyyədə olmuşdu, ermənilər iştirak edirdilər. Amma ehtimal ki, Azərbaycanlılar burada Avropa çempionu olsalar, Azərbaycan
himni səslənəcək və bu həddən artıq vəhşi görünəcək. Yəni təsəvvür edin ki, yanaşmanın özünə mahiyyətinə baxır. Yəni bayrağın dalğalanması və yaxud musiqinin səslənməsi, himnin səslənməsi necə vəhşi görünə bilər ki? Vəhşi buna münasibətdə sərgilənən mövqe özünü nümayiş etdirə bilər. Bu aspektdən onlar əmin idilər ki, Azərbaycan bayrağı dalğalanacaq. Azərbaycan idmançıları orada qalib gələcəklər, himn səslənəcək və bu onların növbəti dəfə təkəbbürlərinin içərilərindəki kinin, nifrətin sındırılması olacaq. Necə ki bundan öncə Azərbaycan judosu deməli Ermənistanda qalib gələndə eyni aqibəti yaşamışdılar. Bu aspektdən şübhəsiz bu davranış məqsədyönlü şəkildə bir təxribat idi ki, Azərbaycan idmançıları o prosesdə iştirak etməsinlər. Amma bununla paralel olaraq şübhəsiz Ermənistan üzərinə öhdəlikləri götürmüşdü. Bəlli olduğu kimi bu öhdəliklərdə Azərbaycan idmançılarının təhlükəsizliyinə təminat verilmişdi və bu təminatın heç birinə yerinə yetirilmədi və bu bir daha sübuta yetirir ki, idman yarışı çərçivəsində bir yarışın təhlükəsizliyinə təminat verə bilməyən bir ölkə daha böyük sülh müqaviləsi imzalayanda ona necə təminat verəcək? Yəni faktik olaraq bu dövlətin idarə olunmaz bir halda olduğunu, əslində dövlət adına bir utanc yeri olduğunu nümayiş etdirən faktorlar biridir. Digər tərəfdən Ermənistan rəhbərliyinin də iştirak etdiyi bir tədbirdə iştirakçı dövlətin bayrağının yandırılması əslində Ermənistan rəhbərliyinin özünə belə hörmətsizlikdir. Çünki faktik olaraq bu bir saybamazlıq nümayişidir. Ola bilsin ki bu xüsusi xidmət orqanları Ermənistan tərəfinin Nikol Paşinyanın iddia etdiyi kimi orada da agentura var, 5-ci kolon var. Son dövrlərdə orduda hər yerdə 5-ci kolonu axtarmağa başlayıb, amma ən böyük 5-ci kolon nümayəndəsi elə Paşinyanın özüdür mahiyyət etibarilə. Bu aspektdən də ola bilsin ki, bu detallar sonuna qədər hesablanmayıb və yaxud ona vaxtilə orta səviyyəli bir köşə yazarı olduğu üçün o təfəkkür tərzindən yanaşıb, yəni siyasi konfigurasiyanı dərk etmədi üçün və nəticə etibarilə Ermənistan nə əldə edib ortalıqdadır. Yəni mən elə gəlir ki, Azərbaycan idmançılarının oranı tərk etməsi əslində Ermənistana da bir ciddi cavabdır. Həmçinin tədbirin təşkilatçılarına, o cümlədən Avropa təsisatlarına bir ciddi bir cavabdır, reaksiyadır. Çünki Ermənistanla yanaşı eyni zamanda tədbirin təşkilatçıları Avropa Atletika deməli Federasiyasıdır. Onlar da bu prosesə tamamilə cavab verdilər. Bu aspektdən Ermənistana qarşı əgər cəza tədbirləri həyata keçirilməyəcəksə, atılmayacaqsa, təbii ki, bundan sonra sistemli addımların atılmasına ehtiyac var. Yəni, ən azı müsəlman ölkələri, hansılar ki, həqiqətən bu həmrəlik prinsiplərini qoruyurlar və Türk dövlətləri Ermənistanda keçirilən istənilən tədbirdən imtina etmədilər. Qənaətim budur. Təhlükəsizlik baxımından. Şübhəsiz, təhlükəsizlik baxımından, idman dəyərləri baxımından, yəni keyfiyyət baxımından, bütün aspektlərdən təbii ki. Yəni xam, bax, biz indi danışdıq, Elçin Məhəmmədə qeyd elədik, Paşinyanın orada, siz də vurguladınız orada xüsusi xidmət orqanlarının fəaliyyətini. Amma bütün hallarda hər hansı bir plan tutaq qurulmuşdursa belə. Bu, bunlara bir xeyir eləməli idi də əslində, ziyan eləməli idi. Yəni, bunu Paşinyan, yəni bu qədər mi hesablamamışdılar? Paşinyan hesabı burada fərqli istiqamətdədir. Mən şey deyim, hansı istiqamətdədir. Öncəliklə, əgər Paşinyandan xəbərsiz bu bir proses getmiş olsaydı, Paşinyanın davranışı onun buna xəbərsiz olmasını göstərərdi. Bayraq yanır, bayrağı yandıran kimi onu zaldan çıxardırlar. Birinci bayrağın yanması, biz hamımız bayrağı görmüşük. Bir alışqanla bayraq yanmır. Bayrağı həmən yanması üçün siz görürsünüz, adam yaxınlaşan kimi bayraq başlayır yanmağa. Xüsusi bir yandırıcı maddələr olmalıdır. Aydın məsələdir ki, o yandırıcı maddələri elə-belə baş nazir olan zala keçirtmək mümkün deyil və s. Ən azından təhlükəsizlik aspektini. Çox üzr istəyirəm, maraqlı məqama toxunduğunuz üçün çox güman ki, spirt atılıb üzərinə, çünki parça yanmırdı, yəni üzərində yanmırdı. Onu isladıb gətirir, hazır olur. Hazır. Daha çox doğru məqam. Bəli, çox doğru məqam. Və ən əsası da orada nə məsələ vardı? Nikol Paşinyan, baxın, Azərbaycan prezidenti də erməni burada idmançısı çıxış eləyəndə zaldan ona reaksiya oldu. Fita basmışlar, siz xatırlayırsınız. Zala sakitləşmək. Ən azından bu bir reaksiya idi ki, bu göstərici idi ki, yəni
bu adamın yani eğer Nikol Paşinyan orada hiç olmasa ayak üstünde durup her hansı bir etirazını jest formasında gösterseydi aydın olardı. Şimdi sizin sualın bunlar ne kazandı sualının bir neçe cevabı var. Öncelikle Nikol Paşinyan 2 il yarımda artık özünün imzaladığı ve müharibənin bitməsinə səbəb olan üç tərəfli razılaşmanı sabotaj edir. Bu sabotajda müxtəlif arqumentlər var. Arqumentlərdən ən böyüyü Rusiyanın təzyiqidir. Yəni adamlar gizlətmir, belə danışır. Digər arqument Qarabağdakı etnik ermənilərdə onların özlərinin fikirləri var və s. və ilaxır. Üçüncü arqument cəmiyyət hazır deyil. Nikol Paşinyan üçün bugün üçün, bax orada o bayrağı yandırılmasının ən böyük faydası odur ki, o bundan sonraki danışıqlarda siz görürsünüz də cəmiyyətin reaksiyası necədir deyib, sülhə getmək, müəyyən adımlar atmaq və s. məsələsində bunu bir argument kimi istifadə edəcək. Üç mərhələ var ki, bu üç mərhələdə biz saya bilərik ki, Nikol Paşinyan üçün, bax bu primitiv, sözün əsli mənasında primitiv, amma biz gəlin baxaq, Ermənistandan, biz bunu dəfələrlə danışmışıq, İntellekt və hiləgərlik bunlar fərqli şeylərdir. Bunların hər ikisi ağlın 5 komponentindən biridir. Yəni, həm ikisi, biri hiləgərlikdir, biri intellektdir. İntellekt, məsələn, ermənilərin insan potensialı var. Onlar komanda deyil, qəbilə, tayfa, çox-çox özür. Təşkilat. Bəli, təşkilat, bəli, fan klub, mobil bir fan klub formasında iştirak edirlər. Amma bunların bütün adımları ağlı insan üçün bir primitiv adımlardır. Və Nikol Paşinyanın bu primitiv üsullarıyla adam 2 dəfə seçkini parlament buraxıb, ondan sonra parlamentə bir də qayıdıb, balans üzərindən bugün Amerika Birləşmiş Ştatlarından bir mesaj verir, sabah Rusiyaya, sabah Avropa Birliyinə və belə hara qədər getmək mümkündürsə, bu təxminən bir sınıq maşındır. Gedək, Allah kərimdir deyib, hara gedərik deyə elə gediblər. Amma burada vacib qeyd olmalı bir məqam var. Dünənki hadisə ilə Nikol Paşinyanın məzzalda oturub izlədiyi və heç bir halda reaksiya vermədiyi. Baxın, jestlər bizim jestikulasiya deyən bir elm var və bəli, bu elm hamının xarakterini o prosesdən xəbər olub olmamasını elan edir. Nikol Paşinyanı orada çox rahat izləmək adam. Ciddi-ciddi də belə oturub yayxanıb da və izləyir. Bu mərhələdə Nikol Paşinyanın atdığı adımlardan ən vacibi bugün üçün istifadə edəcəyi dünənki hadisələr, məsələn, əsgərin döyülməsi, sərhəddə tutulmuş əsgərin, polisin, hərbiçinin deyil, mülki insanların döyülməsi. Baxın, indi onlar elə fikir... Mən çox üzr istəyirəm, bu fikri davam elətdirək. İndi yoldadılar. Gənclər və İdman Nazirliyinin İdman Şöbəsi müdürü ilə biz danışacaq, Yanur Məmmədovla. Yanur Məmm, salam, hər vaxtınız xeyirli olsun. Yanur Məmm bizi eşidir, dedilər ki, xəttədir, ona görə istədim danışaq, çünki Şuşadan gəlirlər və mən düşündüm ki, xətt kəsilə bilər, biz imkan varsa danışaq. Bəli, salam. Yanur Məmm, mən sizi eşidirəm, hər vaxtınız xeyirli olsun. Salam. Biz idmançılarımızın taliyyə ilə ilkin olaraq maraqlanmaq istərdik. Bizdə məlumat belədir ki, artıq onlar Ermənistanı, İrəvanı tərk ediblər, Gürcistan ərazisindədirlər. Bu dəqiqə bizim idmançıların taliyyə ilə bağlı. Necədir onların vəziyyəti? Çox şükürlər olsun ki, artıq Gürcistan ərazisindədirlər və inşallah ki, axşam 9:20-də, 21:20-də artıq inşallah Bakıda olacaqlar. Aydındır. Ateldən buraxılmama kimi bir təhlükə var idi. Girov saxlamışdılar. Bir narahatlıq yaşayırdıq biz hamımız. Orada hər hansı bir təzyiqlər, problemlər yaşandı mı ümumiyyətlə? Məsələ ondadır ki, onların təhlükəsizliyi ilə bağlı, bildiyiniz kimi öncədən Ermənistan tərəfi tam olaraq təhlükəsizliyə zəmanət vermişdi. Amma gördüyünüz kimi, yəni bu olmayan bir şeydir, yəni nonsensdir ki, tədbir vaxtı akreditə olunmuş bir insan tərəfindən belə hücum olub və bayrağı yandırılması eyni formada bizim idmançılara da, yəni bu insanın üstündə bıçaq ola bilər və digər kəsici, deşici alət ola bilərdi ki, az ki bizim insanları, bizim idmançılara orada xəsarət yetirilə bilərdi. Yəni buna tam olaraq yəni, təhlükəsizlik səviyyəti sıfırın altındadır. Və sonra da yəni, bildiyiniz kimi bu öncədən də təhlükəsizlik tədbirlərini bunlar öncədən bizi qeyd etmişlər ki, hər şey yüksək səviyyədə olacaq və s. Çünki bunlar hamısı Avropa, yəni Beynəlxalq Federasiya tərəfindən bunların tənzimlənirdi və idmançılarımız atıl deyirlər. Ona görə onları təhlükəsizlik baxımdan açılış mərasimlərdə daxılmamışdılar. Amma bu cür tədbiri olandan sonra əlbəttə ki,
qərar alındı ki, onlar geri dönsünlər və bununla bağlı düzdür, bəzi məqamlar var idi və onlar üzərində çalışırdı, çünki təəssüf ki, yenə bəzi ortada problemlər yaranmışdı, amma şükürlər olsun ki, hamısı həll olundu və qısa müddət ərzində onlar Ermənistandan çıxarıldı və Allah'ın bir müsaadenizle bildik. Son sualım olacak. Ermənistandan çıxarılma prosesinde yaşadığınız problemlerde yani orada bir her hansı bir təzyiq, narahatlıq, yani təhlükəsizlik tədbirlərinin görülməsi necə, hansı səviyyədəydi? Bununla bağlı bilirsiniz, artık orada her hansı bir təhlükəsizlik səviyyəsini ilustran təşkil edən evlər elə bunu elə həmin Avropa çempionatının meclisatı tərəfində təşkil edir. Ona göre de bizim elə narahatçılığımız oydu ki, peki inşallah sağ-salamat Ermənistan arasından çıxsınlar. Çünki onlara verilən vədlər ancaq sözlərdən ibarətdir. Və bildiyiniz kimi artıq onların heç bir sözünə heç vaxt inanmaq lazım deyil. Təşəkkür edirəm Elnur müəllim. Biz inşallah, yəni bizim də komanda orada olacaq, qarşılayacaq. Biz idmançılarımızı sağ-salamat Azərbaycanda gözləyirik. Biz teşekkür ederiz. İlyana Hanım, devam edə bilərsiniz. Biz məcbur kəsməli olduk. Məhz Elnur müəllimin söylədiklərindən, Elnur müəllim indi bir dövlət rəsmisidir və onun hətta məlum olan detalları da xüsusi afiş etməyə səlahiyyəti yəqin ki yoxdur. Amma mən bir müstəqil ictimai, siyasi sima kimi, fəal kimi dünən axşamdan erməni sosial media segmentində bu proseslə bağlı, həm də az önce verilişimizi qədərki prosesdə izlədiyim məqamları qeyd edim. Dünən axşam Aram Nikolyan tutuldu. Tutulduqdan sonra qısa bir müddət üçün saxlanıldı və o saxlanılan zaman cəmiyyətin onu saxlanılan yerə müvəqqəti saxlama məntəqəsi kimi deyək, ora çoxlu insanlar toplaşdı. Və burada onu da qeyd etmək lazımdır ki, bu adam demək, Ermənistan İctimai Televiziyasının, yəni Ermənistan büdcəsindən maliyyələşən televiziyanın akreditasiya olunmuş şəxsidir. Bəli. Və bu adamın orada, onu da qeyd etmək lazımdır, adam həm də Ermənistanın dizayner qismində olsa da İctimai Televiziyasında, həm də İctimai Televiziyasındakı dövlət təhlükəsizlik strukturlarının simasıdır. Bunlar geniş məlumatlardır, bizim real məlumatlardır, bizim bir yazımız var inşallah bu haqda yazılar və s. Bugün üçün dərc olunar, daha geniş ictimaiyyət bu haqda məlumatlanacaq. Məsələ ondadır ki, bugün üçün tezdən artıq sosial mediada qruplar üzərindən Azərbaycanlı atletlərin olduğu atelin qarşısına yığılmaq üçün çağırış eləyən proseslər getdi. Və bu proseslərdə yəni qərar sadəcə bu üzərindən verilmədi. Müəyyən kənar təsirlər oldu və kənar təsirlərdə də Ermənistan tərəfinin verdiyi söz. Ümumiyyətlə bilirsiniz, Ermənistanla danışıqlarda dəmir yumruqdan kənarda istənilən bütün verilən sözlər və s. suya yazılmış yazı kimidir. Bunun heç bir mənası yoxdur, buna heç bir güvən yoxdur. Çünki bu adamların ümumiyyətlə bir dayanıqlı, bir konseptual, bir ciddi bir yanaşması yoxdur bu məsələdə. Amma burada vacib bir məqam niyə mənim fikrimcə həm də dünya idman ictimaiyyətidir? Baxın, dünya idman ictimaiyyəti faktiki olaraq Ermənistanın artıq 10 ildən çoxdur. Yəni bu 10 ildir ki, mənim izlədiyim 10 ildir, bəlkə də bu daha öncə olub. Məhz bu qlobal səviyyədə, regional səviyyədə vacib idman tədbirlərinin erməni maraqları çərçivəsində istismarına göz yumur. Dünən axşamdan bu proses baş verib. Dünən axşamdan siz hər hansı ciddi idman təhsilatlarından bir ciddi bəyanat oxumuşsunuz. Heç bir bəyanat yoxdur. Heç bir bəyanat yoxdur. Və bu Mixtaryan Bakıya gəlməyəndə, sadəcə bir dənə UEFA-da bir Rusiyadan olan, təmsil olunan bir şəxs dedi ki, qorxursa pampers geyinsin, gəlsin, çox-çox özür istəyirəm. Yəni, bu sadəcə ifadə idi, amma bu bir bəyanat formasında olardı. Bir siyasi məqsədlər üçün idman bu qədər istismar olunmamalıdır, həm də axı bu birinci dəfə deyil, ən azından sanksiyalar tətbiq olunmalıdır. Adi bir kiçik məsələlərdə qruplar, ölkələr diskreditasiya olunur, onları kənarlaşdırırlar, amma ard-arda bu UEFA-da da belədir, bu tenisdə də belədir, yəni futboldan söhbət gedir. Bu tenisdə də belədir, atletikada da belədir, marafonlarda da belədir. Yəni bu ölkə və bu ideologiya xəstə, az öncə dəyərli qonağımız dedi, xəstə xislət bu mövzunu istismar edir və mövzunu istismar edəndə də etdikləri hər bir şey, baxın, mən dünən nə haqqında çox təəssüf edirəm. İki gün öncə, yəni paralel olaraq bir neçə saatlar Rusiya tərəfindən, yəni Rusiya hərbi qruplar tərəfi belə deyək də, bir Ukraynalının baş kəsilməsinə bağlı dünya şok yaşadı.
yəni Ukraynalı əskərinin başı kəsilmişdi. O mövzuyla bağlı bəyanat verməyən istənilən təhsisat olmadı. Bir neçə saat onun üzərindən sonra faktiki olaraq yolunu azıb, yəni dumanda yolunu azmaq əskərin çox asandı. 18 yaşında uşaqların sərhədi keçməsini, faktiki mülki insanların necə döyülməsi göz önündə oldu. Bəli, mülki insanlar tərəfindən döyülməsi. Amma bu məsələdə nə idman icması, community deyirlər, nə insan haqları komünitisi, nə digər. Yəni, bu məsələlər Ermənistanı bundan sonraki, yəni qanunsuzluq həmişə, cəzasızlıq həmişə növbəti qanunsuzluğa rəvac verir. Və bu məsələdə Ermənistanı faktiki olaraq bir neçə illik, bax bu hadisəyə görə, Azərbaycan və təkcə Azərbaycan yox, həm də idman icması dünyanın belə deyək də, ictimaiyyəti deyək onlara, Ermənistanı bu mövzuda idmanlardan bir müddət kvalifikasiya etməlidir. Bir mənalı etməlidir ki, ən azından bu bilsin ki, erməni maraqlarına görə dünyada sülh və stabillik üçün fikirləşilmiş, əsası bu mənada, ölkələrin bu mənada pul verib, görüşdə iştirak edib, xalqları yaxınlaşdırmaq üçün istifadə etdiyi bu mədəni hadisələr, mədəni tədbirlər xəstə erməni xislətinə xidmət etməsin. Aydın, Elçiməm, istərdim elə bu mövzuda sizinlə davam elətdirəyim əslində. Bizim əskərə qarşı olan münasibət və bugün bizim o bayrağımızın yandırılması, Paşinyan işlə, bunlar hamısının iştirakçısı olduğu gəlir və yenə biz gəlib çıxırıq sülh müqaviləsinə və bizim daxildə də Qarabağda bugün bunlarla problemlər yaşayırıq. Bunun nəticə etibarı ilə inamsız bir etibar edilməyəcək, etimad göstərilə bilməyəcək bir qonşu və eyni zamanda düşmən bir formatında olan bir komanda ilə işləyirik biz bu dəqiqə, üz-üzə qalmışıq. Nə gözləyir bizi bundan sonra? Erməni psixologiyası heç zaman dəyişməyəcək. Yəni, hətta sülh müqaviləsi imzalansa da belə, onların sabah yenidən eyni cinayət hadisələrinə, eyni işğalçılıq niyyətlərinə düşəcəkləri mümkündür və bundan heç kim sığortalamayıb. Çünki yaxın tarix, daha uzaq tarix, biz son 100-150 ilin tarixini götürsək, ermənilərin bu coğrafiyada törətdiyi cinayətlərin miqyası Türkistandan indiki İran, Güney Azərbaycan ərazisinə qədər uzanır. Və bu proses ermənilərin əlinə imkan düşən kimi, yəni beynəlxalq vəziyyət indi də onların arzuladığı kimi və prosesi uzatmağa məhz buna görə cəhd göstərirlər. Onların haradasa maraqlarına uyğun dəyişən kimi ermənilər bundan dərhal suistifadə edərək, məsələn, Ermənləri, türkləri qırmağa, bu coğrafiyadan onların izlərini təmizləməyə çalışıblar. Bu ermənilərin uzun illik bir strategiyasıdır və buna uyğun olaraq da davranırlar, hərəkət edirlər. Bu onlara nə qazandırıb, artıq məsələnin başqa tərəfidir, şübhəsiz. İndiki şəraitdə atılan addımlarda, dəyərli İlyan xanım da qeyd etdi bu məsələlərlə bağlı, ermənilərin ənənəvi klassik metodlardır. Yəni bu təkcə Paşinyan hakimiyyətinin attığı addımlar deyil. Doğru. Paşinyan daha bundan öncə hər dəfə özündən öncəki deməli şəxsləri Serj Sarkisyanı Köçəryanı tənqid etməyə çalışır, ittiham etməyə çalışır. Amma eyni metodlar, eyni davranışlar onun tərəfindən də fərqlənir. Biraz müəyyən dərəcədə show elementləri daha çoxdur, PR elementləri daha çoxdur. Yəni qərb texnologları kömək edirlər ona müəyyən məsələlərlə bağlı bu prosesdə addımlar atmağa. Bu aspektdən daha çox uzağa getmədən bütün bu danışıqlar prosesində işğal altında olduğu Azərbaycan torpaqlarının o zaman kəsiyinə diqqət yetirmədən sadəcə 2016-cı ildə aprel döyüşlərinə diqqət salaq, nəzər salaq. Bəlli olduğu ki, aprel döyüşlərinin məhz dayanması məhz səbəblərindən bir də Serj Sarkisyanın üzərinə götürdüyü öhdəliklərlə bağlıydı və belə addım-addım Azərbaycan torpaqlarını rayon-rayon azad etməliydi. Amma sonra nə oldu, ortalığı nə çıxdı? Sasnasir bir terror aktı düzənlədilər və bu terror aktının timsalında erməni cəmiyyətinin buna hazır olmadığı və çox böyük problemlər yaracağı ortaya çıxdı və nəticə etibarilə proses 44 günlük müharibəyə doğru apardı. Yəni, indiki şəraitdə yenə eyni davranışlar Paşinyan tərəfindən davam etdirir. Texnologiya o eynidir. Dəyişməyib, dəyişə də bilməz, çünki erməni təfəkkürü dəyişməyib mahiyyət etibarilə. Məsələn, bu həbs olunan, aparılan güyədə saxlanılan Azov bayrağı yandıran şəxsi aparanda belə, onu bıraxanda gördünüz də orada onu necə qəhrəman kimi qarşıladılar. Bayrağın yandırılmasını belə. Məsələn, mən əminəm ki, ona biraz güclü təzyiq eləsəydilər, bunlara daha sərf eləməyəcəkdi. Yəni, gördülər ki, cəmiyyət özü, erməni cəmiyyət özü.
bundan belə həvəslənir, bu addım atamını qəhrəman əslində, edir. Azərbaycana qarşı olan kimisə onun başının üstündə qalır. Ki, uzun illər boyu Ermənistanda məhz bu texnologiyadan istifadə edərək siyasi hakimiyyətlər öz mövcudluqlarını qoruyub saxlayıblar. Köçəryan Ermənistana nə verə bilərdi və nə verdi? Heç nə. Və bütün bu ritorika ancaq Azərbaycan torpaqlarının üzərində qurulmuşdu. Eyni zamanda Serj Sarkisyan zamanında da Paşinyan da mahiyyət etibarilə qətiyyən dəyişməyib. Əslində bu erməni məsələsi taçı Ermənistanla bağlı olan məsələ deyil. Yəni bu uzun müddətli bir prosesdir. Hörmətli həmkarım da qeyd elədi, bu biznes vasitəsidir və bu biznes prosesinin içərisində təsəvvür edin ki, nə qədər insanlar fəaliyyət göstərirlər, lobby fəaliyyəti göstərirlər. Uzun illərlə bu Qarabağ məsələsində Şübhəsiz lobbiçilik fəaliyyəti göstərirlər. Siyasi siyasətçilərin seçki kampaniyaları maliyyələşdirilir bununla bağlı. Erməni diasporu bundan faktiki olaraq ən müxtəlif müstəvilərdə istifadə edilir. Brilliant biznesindən başlamış ta ki ondan daha yuxarı digər enerji sektoruna kimi məhz erməni məsələsi, qondarma erməni soyqırımı bir motiv olaraq bu prosesin içərisində keçməkdədir. Bu aspektdən də əgər biz düşünürüksə ki, o insanlar birdən-birə milyardlardan əl çəkəcəklər, özlərinin gəlir mənbələrini itirməkdən əl çəkəcəklər və hər şeydə razılaşacaqlar ki, Cənubi Qafqaz bölgəsində sülh olsun və iki xalq yanaşı dinç formada yaşasın, xeyir əl çəkməyəcəklər. Bu proses davam eləyəcək və sonsuza qədər davam eləyəcək. O zamana qədər ki, artıq erməni məsələ beynəlxalq müstəvidə, qlobal müstəvidə alət olaraq istifadə etmək effektini tamamilə itirsin. O effektin itirilməsi üçün də kifayət qlobal miqyasda fəaliyyət göstərmək lazımdır. Daha geniş miqyasda bu proseslərin qarşısını almaq lazımdır. Yəni qarşımızdakı düşmən ləyaqət hissi olmayan, nə beynəlxalq norma və prinsiplərinə, nə insanlığa, nə bəşəri dəyərlərə, nə xristiyanlığın daşıdığı dəyərlərə, yəni ermənilər xristiyanlığın içərisində də qara yaradı. Bu arada çox geniş danışmaq olar, uzun-uzadı danışmaq istəmirəm. Mahiyyət etibarilə heç bir dəyərlərə, standartlara, ölçülərə uyğun gəlməyən bir təşkilat dayanır. Və özünü çox rahatlıqla istifadəyə verməyi bacaran və bundan hiləgərcəsində məharətlə istifadə etməyə bacaran bir toplum dayanır və biz bu toplumla da yanaşı yaşamaq və onlarla savaşmaq, mücadilə aparmaq. Çox gözəl vurğuladınız, özünü istifadə etməyə icazə verən. Yəni bunların xislətində budur, istənilən vəzifələri də o cür oturub yerləşiblər və əldə ediblər. O bütün istiqamətlərdə, beynəlxalq aləmdə də belə olub, əvvəl Azərbaycanda yaşayanda biz bilə başlamışıq. Vaxtı da Osmanlı dönəmində də onlar o sadiq millət beləliyə dırnaq arası titulunu da həmin o əməllərinə görə almışdı. Bəli, bəli. Sadəcə indi hər iki siyasi şəxsin istərdim yekun yaxın olan vəziyyətdə bir fikrini bilməksəm də biz Azərbaycanı, bizim dövlətimiz, prezidentimiz, özümüz var, sözümüz var, ləyaqətimiz var. Amma biz bundan həm də belə deyə, biz daxı yenə idman yarışları olacaq, beynəlxalq tədbirlər olacaq və məncə ermənilər yenə cəhd edəcəklər bura gəlməyə. Heç şübhəsiz. Bu olacaq. Yəni ki, amma dünyada yenə bizi gözləyəcək, sözüm belə deyim, güdəcək də ki, görüm, bizim bayraq orada yandırılır, səsi çıxmır, görək burada necə olacaq. Biz nə etməliyik? Buyurun. Mənə düşünürəm ki, biz bayraq yandıracaq qədər və belə tədbirlərdə xüsusilə bir millət deyilik. Bizi döyüş meydanında deməyi bacaran, intellektual müstəvidə də ermənilərin bütün yalan, böhtan xarakterli argumentlərini alt-üst etməyə bacaran bir toplumluq, milləti, siyasi liderimiz də o düşüncənin sahibidir, cəmiyyətimiz də o düşüncənin sahibidir. Bu aspektdən də biz o qədər keçinməyəcəyik. Biz erməni ola bilmərik. Söhbət burada biz yanaşmalardan getmir. Ola bilsin kimlərsə mənim dediklərimi qəbul etməsin emosional fonda. Amma bizim ən böyük xoşbəxtliyimiz bizim ermənilər kimi düşünməməyimizdir. Bizim bir millət olaraq böyüklüyümüz insanlığımızdadır. Bəşəri dəyərləri daşımağımızdadır. Və ona görə də Ermənistan və ermənilik bu illər ərzində nələr qazanıb, nəticə etibarilə diqqət yetirək və eyni zamanda Azərbaycan xalqının
kurduğu dövlətə diqqət yetirək, modelə diqqət yetirək və hesab edirəm ki, məhz bu düşüncə, bu təfəkkür tərzi ilə biz müasir bir dövlət quruculuğu istiqamətində addımlar ata bilmişik. Ermənilər heç vaxt dövlət qurmağı bacarmayacaqlar və təşkilat olaraq qalacaqlar. Bu aspektdən düşünürəm ki, qoy elə onlar bizi yamsılasınlar, bizim parodiyamız olsunlar, musiqimizi yamsılasınlar. Amma biz elə azərbaycanlı olaraq qalaq, qürurlu, vətənsevər, sözünü döyüş meydanında deməyə bacaran, əxlaqlı və həm milli, həm də bəşəriyyətə xas olan xüsusiyyətləri daşıyan insanlar. Bu tamamilə razıyam dəyərli qonağımızla, amma vəziyyətin indi biraz fərqli tərəflərində mən əlavə etmək istəyirəm bu istiqamətə. Məsələ ondadır ki, bu təxminən bilsiniz necə olur? Adətən xalqlar fərdlərin toplumudur. Məsələn, olur ki, bir sakit adam olur, ətrafında iki sakit adamla mübarizə apararaq, axırda elə onların ikisinin də daha yaxşı mübarizə olur. Biz enerjimizi özümüzə, gələcəyimizə, xalqımıza, ilahi ədalətin bərqərar olmasına, yerdə, məsələn, biz o xalqıq ki, qonşusunun iqbalı onun üçün vacibdir, biz o xalqıq ki, ədalətin olması çox vacibdir. Yəni, biz bəşəri dəyərlərin daşıyıcısı bir xalqın nümayəndəsiyik. Paralel olaraq bizim qarşımızda heç bir dəyər sistemi olmayan, amma bütün dəyərlər sistemin nüvəsində durduğuna iddia edən bir, çox-çox özü istəyirəm, bir qəribə bir toplum var. Yəni, bu toplumu, belə deyək də, kamil insan adlandırmaq mümkün deyil. Çünki bu, kamil insan davranışı deyil. Amma məsələ ondadır, bu toplum indiyə qədər, bu qədər ona görə uzaq gəlib ki, baxın, Mərkəzi Asiyada birinci xalq bulardı, Avropada birinci xalq bulardı. Argentinada dağların üstündə sən demə bu çili xalqları, hansı ki sıradan çıxmış xalqlar vardı. Sən demə o heroqlifləri ermənilər yazın. Sən demə birinci xristiyan evrilər deyilmiş, yəhudi deyilmiş, İsa yəhudi deyilmiş, erməniymiş. Sən demə bütün elmlərin hamısını Eseridən tutmuş, Fransadan tutmuş, Avropadan tutmuş, yəni bir yalancı. İndi bu yalancı toplum. Bir qısa elə bilirəm ki, bizim izləyicilərimizə də maraqlı ola bilər. Təxminən tələbə vaxtlarında bir kitab oxumuşdum. O kitabda Eseri dövründə, Eseri xüsusi xidmət orqanlarında işləmiş adamın memuarları idi və o memuarlarında 60-cı illərin sonları, 70-ci illərin əvvəli Şimali Afrikadan Avropaya və Avropanın həm Eseri hissəsinə, həm də digər hissəsinə almaz kontrabandası keçirilən bir əməliyyat haqqında yazırdı. O danışır, yazır ki, memuarlarında biz bir sıra ölkənin, yəni Aralıq dənizi ətrafı, Qara dənizi ətrafı ölkələrin xüsusi xidmət orqanlarıyla bir əməliyyat etmişik. Əməliyyatın qızğın yerində bir də heç kimin gözləmədiyi, heç kimin, yəni heç bir qrupun xəbəri olmayan 4-5 bir nəfəri Qara dənizin altında tapdıq. Dənizin altında suda, əllərində torba, suyun altında işıq, yəni işıqlandırmaq üçün xüsusi hissələr. Aydınlaşdıranda aydın olub ki, bunlar ermənidirlər, Qara dənizin altında daşlara erməni dilində yazı yazmağa gəliblər ki, nə vaxtsa Qara dəniz çəkiləndə erməni dilində yazılar oradan çıxacaq. İndi baxın, belə bir toplum texnoloji... O çox təhlükəli. Çox təhlükəli, amma baxın, gəlməsə bir şey deyim. Məsələ ondadır ki, bu texnoloji inkişaf onların əleyhinə işləyir. Bunlar artıq 3-4 gün bundan qabaq genetiklər, belə bir, əslində bu kəşf 2000-ci illərdən sonra olmuşdu, amma indi daha genişləndirilmiş formasıdır. Kələ sümüyünə görə antropologiyanın məhz yeni texnoloji 3D, digər və s. formasında həm də gen təbiətini öyrənirlər. Adamların, məsələn, mən öz təcrübəmdə xatırlayıram ki, Avropada bir dəfə tədbirdə bir erməni çox səsli, köylü Qarabağda, Qarabağ oyana Cənubi Qafqazda ilkin xalq olmaq və s. məsələsində mən onlara sual, birinə çox rahat sual verdim ki, Avropada birinci xalqsınız, yaxşı, xristiyan birinci xristiyansınız, siz bir də mənə izahını verin. Necə olur, siz Avropalısınız, amma sizin diliniz Hind dillər qrupuna aiddir. Avropa dillər qrupuna aid deyil. Antropologiya baxımından da yenə Hind Avropa qrupuna aid. Bir mənalı olaraq. İnsan da bu subuta yetirilmiş faktordur. Və bu inkişaf, bəli, bu inkişaf edən proseslər onların əleyhinə gedir və onların əleyhinə getdiyi dövrlərdə, baxın,
Bizdə də var bizim qonşuların istər şimal, istər cənub ölkə daxilindəki şəbəkəsi. Onları bir güclənmiş, onları bir nüfuzlanmış bir şəbəkə kimi göstərməyə çalışır. Bəli, beynəlxalq təşkilatlarda onlar geniş şəbəkələniblər. Niyə şəbəkələniblər? Onları istifadə edərək Cənubi Qafqazda maraqları... Bəli, bəli, bəli. İstifadə olunmağa yararlıdırlar. Bəli, amma məsələ ondadır ki, onlar bizlə vuruşa... Daha doğrusu onlar bize pislik edir de biz onlarla vuruşmağı öyrənə-öyrənə onlardan həm insani keyfiyyatçı çok yaxşı, həm də iş keyfiyyatı olarak daha yaxşı. Dünən sosial media, məsələn Twitter üzərindən götürək, sıra gün Twitter üzərindən. Artıq həmişə o Twitterlərdə, hashtaglarda həmişə ermənilər diktə edərdilər. Bu 2016'da da belə olub, bu 2019'da da belə olub, bu 2020 müharibədə de. Artıq onlar ikinci və yaxud da üçüncüdürlər. Yəni, bir adamı bir dəfə aldatmaq olur, bir kütləni bir ay aldatmaq olur, bir xalqı qısa bir müddət aldatmaq olur. Amma hamını həmişə aldatmaq olmur. Və o mərhələdən də bizim bir Azərbaycanlı kimi etməli olduğumuz məqamlar, mübarizə aparmalı olduğumuz məqamlar özümüzü daha yaxşı etmək, xüsusilə Azərbaycan gənclərinin öz üzərində müasir düşüncəli Azərbaycan gənclərinin formalaşması üçün dövlətimizin xüsusi fəaliyyəti, xüsusi bir konsepsiyası, gənclərimizin beyninin kənar təsirlərdən təmizlənməsi istiqamətində bir ideoloji iş və ən əsası da hər bir fərdimizin üzərinə bizi hər gün dünəndən daha gözəl, dünəndən daha yaxşı, dünəndən daha ağıllı bir konsepsiyanı özüm üçün strategiya olaraq ömrümüzün, yəni fərdi inkişaf strategiyamız kimi elan etməliyik. Bununla da qısa bir müddətdən sonra, necə ki biz 44 günlük vətən müharibəsində qalibik, eləcə də diplomatik uğurlarımız da artıq göz önündədir. Sonraki bu informativ məsələlərdə də onları keçmişik. Yəni, onların adətən təxribatları necə olur? Bir hərbi təxribatları, bir diplomatik təxribatları, bir də informasiya təxribatları. Hərbi biz onları udduq, biz ümum erməniliyin nüvəsini həm hərbi udduq, həm media informasiya var, diplomatiya da udduq, iqtisadi cəhətdən udduq. Bəli, bu davam artan xətt üzrə davam etməlidir. Və edəcək. Tamamilə doğrudur. Yəni, dəmir yumruğun kölgəsi hər zaman başlarının üzərində hiss olunmalıdır. Əks təqdirdə onlar qılıncdan başqa heç nə alamırlar. Yəni, bundan ürək belə istəyir. Yəni, onsuz bu alınmayacaq. Hər kəsə təşəkkür edirəm və vurguladığınız kimi də ki, gənclərdən ki danışdınız. Mən çox yaxşı xatırlayıram. Cənab Prezidentin gənclərlə görüşü olanı bir görüş oldu. Çox uzun çəkmişdəm də. Və orada hər VMM izlədim yekununa qədər Prezident vurguladı ki, gənclər mütləq, dediyiniz kimi, kənar təsirlərdən qorunmalıdır. Nəsillər arasında bağı qorunmaq lazımdır. Ailə dəyərləri, milli mənəvi dəyərlər. Biz bu dəyərləri qoruduqca hər zaman güclü olacaq. Və biz və heç zaman da unutmamalıyıq ki, Azərbaycan dövləti güclü olmalıdır. Bundan da artıq güclü olmalıyıq. Gələcək nəsillər üzərində də ən böyük yükün biri budur. Və biz heç zaman, Prezident də vurgulamışdı ki, ermənilərinə sülh bağlasaq belə onların əməllərini unuda bilməliyik. Biz bilməliyik ki, bizim düşmənimiz kimdir və düşmən də zaten hər addımında özünün xislətini nümayiş etdirməkdən də yorulmur. Yəni, unutturmağa imkan vermir. Təşəkkür edirəm. Diqqətinizə görə sağ olun.